Paşinyan ölkə parlamentindəki çıxışı zamanı maraqlı açıqlamalar verib. Bu barədə Kaliber məlumat yayıb. Belə ki, o, satqın adlandırılacağı və hakimiyyətdən uzaqlaşdırılacağı təqdirdə belə Azərbaycanla sülh müqaviləsini imzalamağa hazır olduğunu bildirib. Biz bir kağıza imza atmaq istəyirik ki, bunun nəticəsində çoxları bizi söyəcək, satqın adlandıracaq. Xalq bizi hakimiyyətdən uzaqlaşdırmaq qərarına gəlsə belə, əgər bunun nəticəsində Ermənistan 29.800 kvadrat kilometr ərazidə davamlı sülh və təhlükəsizlik əldə edəcəksə, biz razı və minnətdar olacağıq. Əgər bu təmin olunarsa, mən bu qərarı imzalayacağım. Məni başıma nə gələcəyi maraqlandırmır. Ermənistan Respublikasının taleyi maraqlandırır, deyə o bəyan edir.